dostlara, Həkim müəllimə başda olmaqla öz dərin təşəkkürümüzü bildiririk ki, bizi qucaq açdı, isti, səmimi münasibətlə qarşıladı. O tərəfdən bitirdi, keçdi bu tərəfə. Burada da baxın, düyü salatı var, mimoza var, lobya salatı var, vinigret var, tərəvəz salatı, nə bilmiş, saymaqla qurtarmaz. Həqiqətən də bu hər gün. Səhər yeməyində də, günorta yeməyində də, axşam yeməyində də məhz elə burada müalicə alan insanlar üçün bax bu mətbəx təqdim olunub, desert mətbəx də var, hər kəsin ağız dadına uyğun olan növbə-növ şirniyyatlar, hamısı da burada hazırlanır. Hamısı burada olan peşəkar ustalar personal tərəfindən hazırlanır. Bir daha təşəkkürümüzü bildirik, dərin minnətdarlığımızı bildirik. Naftalanımızda yeganə olan istirahət mərkəzi, sanatoriya, müalicə mərkəzi, məsələ, park, naftalan.